Çox əmək olub. Elə ona görə mən boşuna efirin əvvəlində o məsələyə toxunmadım ki, yəni var olan klubun rəhbəri, idman direktoru eyni zamanda da peşəkar kollektiv. Çünki əməkdar həkim komandadadırsa, Samir Ələkbərov komandadadırsa, Ramiz Əhmədov komandadadırsa, Elşən Məmmədov komandadırsa, deməli burada peşəkar komanda var. Bəli, bir gözəl insanımız da var, Namiq müəllim. Namiq müəllim, bəli, bəli. Yəni o da Məmmədov. Bəli, masa hazırda fəaliyyət göstərir. Allah da onu canı sağ eləsin. İnşallah ki, çalışırıq ki, hamımız bir yerdə Bakı Sporting Futbol Klubunu qaldıraq. Azərbaycan futbolu ilə Avropa futbolunun uşaq futbolu baxımından fərqlər çoxmu böyüdür? Biz çoxmu orayla ayaqlaşmalıyıq? Yəni, futbolçunun özündən asılıdır. Yəni, uşaq futbolçunun yəni, özündən asılıdır. Uşaq özünü necə tərəfdən göstərir. Yəni, biz dediklərimizi eləsələr inşallah ki, məncə bizim uşaqlar bir qısa müddətdə Avropanın ən, yəni, götürək Türkiyə, Gürcistan, mən Qonşu ölkələr, bəli, yəni futbolçularımız oynaya bilər, amma məşqçilərin dediklərini eləməlidir, mütləq şəkildə. Bu məsələyə bir iki dəfə mən görmüşəm, sadəcə sizdən dəfədə işitmək istəyirəm. Olur, valideynlər gəlir ki, yox, qardaş, iki dünya bir arası olsa mənim uşağım futbolçu olacaq, amma topu atırsınız uşağın qabağına, uşaq iki dəfə çiləyə bilmir topu. Mən yenə dediyim, bizdə Rahim Sadıqlı var, o kluba gələndə mənim rəhbəri yaptım. O dəfə qonağım olmuşdu burada uşaq gələndə. O uşaq kluba gələndə mən onu futbolçu kimi görmürdüm, amma görürdüm ki, bu uşağın canı yanır, yəni oynamaq istəyir, istiqanlıdır. O yavaş-yavaş, pillə-pillə, 3 il ərzində Üzeyir Rahim demək olar ki, tam yox, oynuyor. Yəni, hələ mən istədiyim dövr. Hələ də pişməlidir. Hələ də pişməlidir, oynuyor. Amma uşağın, baxırsan, qabında var da, baxırsan ki, var nəysə. Yəni, bir qığıldım var onda. Üzeyir, avtomatik ondan sonra görürsən ki, bu uşaq yavaş-yavaş artıra bilər. İkinci sürprizimizə hazırlaşaq, Nurə xanım. Amma mən Fahad Bey ilə danışmaq istəyirəm. Siz futbol oynuyorsunuz. Meydançada Azqar Nadirovun komandası, öz komandası. Yığırsınız futbol, dünən də oynadınız da, doğru mu? Bəli, bəli. Necə təsir bağışlayırsınız? Vüqar müəllimlə, siz mövqeyiniz nə olur? Vüqar müəllimlə bir komandada mı oynuyorsunuz? Necədir gedişat? Çox gözəl idi gedişat, həmişəki. Zədələndiniz ha bu yaxınlarda? Heç olmaz, düzələcək. Düzələcək, xanım düzəltdi onu. Sağ olsun, Esmeralda xanım. Deməli, elədi, düzəldi hər şey. Çox gözəldir Vüqar bəylə oynamaq futbol. Həmişə götürmələri verir. Ancaq qalır qapıya vurmaq. Qalmaz da verim yer. Hayır. Uda bilmirsə o problemi özündədir də onda. Doğru mu? Amma yox, Fuad bəyin də oradan...